Azərbaycan, Rus, Türk, İngiliz dillərini mükəmməl bilən, ölkə daxili və ölkə xarici bir neçə kurslar almış, seminarlarda və konferanslarda daim iştirak etmişdir. Hazırda Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinika 2-ci terapiya şöbəsində çalışan həkim endokrinoloq Xeyransa xanım Huseynzadə. Buyursun Xeyransa xanım. Xoş gəlmişsiniz, buyurun. Və sonuncu nominantımız da Xeyransa xanım. Buyurun, ürək sözləriniz bizim üçün maraqlı olardı. Mükafata görə hər kəsə təşəkkür. Bu işləməyə keçən hər kəsə təşəkkürümü bildirirəm. Və sonunda, son həkim kimi bütün Azərbaycan xalqına can sağlığı arz edirəm. Çox sağ olun, minnətlərim, biz də sizə can sağlığı arz edirik. I just died on your arms tonight.